Hansısa bir dənə məmur, hansısa bir dənə gömrükdə generalın bacısı oğlu burada işığın müdürü işləyir, onun göstərişi ilə. Ölkədə yəni bir yəsi vardı ölkənin. Cavan-cavan uşaqlar Qarabağda qırılır. Sosial şəbəkələrdə yayılan görüntülərdə Biləsuvar rayon sakini keçmiş siyasi məhkum Poladov Samir Güloğlanoğlunun sözlərinə görə Biləsuvar rayon Azərişığın müdürü müxalifətçi olduğu üçün vətəndaşın işığını kəsdirir. Şikayətçi iddia edir ki, işıq idarəsinin müdürü gömrükdə işləyən generalın bacısı oğludur. Vətəndaşın əlində pulu ola ola və pulu ödəməyə hazır olduğuna baxmayaraq onun işığını yenə də kəsirlər. Azərbaycan öz başınaçılığıdır, bax. Mənim çekim 71 manatdır, 71 manat əlimdədir. Bax, sahə rəisinin maşınıdır, bu da sahə rəisidir. Mənim işığımı çıxır kəsdirir, deyirsən keçmiş müxalifətçisən. Bizim müdürün göstərişi var ki, Biləsuvar rayonunda İlham Əliyevə səs verməyənlərin işıqları belə kəsiləcək, işıqsız qalacaq. Bax, daha bu şəxsdir. Mənim də 71 manatım əlimdədir. Mənim işığımı kəsir. İndi Azərbaycanda belədir. Mən də Poladov Samir Güloğlanoğlu, keçmiş müxalifətçi, keçmiş siyasi məhbus. Mənə deyirlər ki, sənin işin kəsilməlidir. Bax, çək dəlimdə deyir, atırsan, atmırsan özün bilərsən. Vəziyyət bu yerdədir. Bu ölkədə yəni bir yəsi vardı ölkənin. Cavan-cavan uşaqlar Qarabağda qırılır. Belənçilər də gəlir, cavan uşaqların. Işıqsız qoyur, nə dükanın xarab olan malını verdiyini almır. Nədir ki, hansısa bir dənə məmur, hansısa bir dənə gömrükdə generalın bacısı oğlu burada işığın müdürü işləyir, onun göstərişi ilə. Belə ağsaqqal kişilərdə, mantyorlarda rayon cəmaatinə üz-üzə qoyur. Bugünlər atasının 40-ıdır, Allah rəhmət eləsin. Onunla belə gəlib burada işıq kəsir. Allah ölənlər rəhmət eləsin, ağsaqqal. Axı o rəhmət eləsin. İndi cəmaat, buyurun da. Bu xahiş edirəm, sahiblər var. Hamısından bunu bir, bu ölkənin yəsiri var da, yəqin ki, ona çatdırın. Baba, bunun bu hərəkəti. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arıbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.